bəşərin ən böyük kəşfi çörəkdir. Çörək həm də bir insanlıq meyarıdır. Çünki o bahalaşdıqca insan ucuzlaşır. Bəşərin əsl insanlıq çağı çörək qazanmaq məqsədi aradan qalxandan sonra başlayacaq. Bir müdrikdən soruşmuşlar ki, bütün bu müharibələrin nə uğrunda getdiyini tək bircə kəlmə ilə necə ifadə etmək olar? Həmin müdrik demiş ki, çörək uğrunda. Yəni, ən müasir və əvəzsiz silah elə çörək. Çətin günün çörək. Bax, bu mənada deyiblər ki, ac qılınç çapar. Yəni, silahlar sərgisi cəbhələrdə də çörək ən bahalı silah olubdur. Allah heç kəsi çörəklə imtihana çəkməsin. Çünki elə vaxt olub ki, bir çuval dəni bir ambar qızıla dəyişməyiblər. Yəni, qızıl çörək ola bilməz, əsl qızıl çörəkdir. Odur ki, gərək həyətdə çalışıb heç kəsin nə ürəyinə, nə çörəyinə toxunasın. Deyiblər ki, duzsuz xörəyin dadı çörəksiz insanın adı olmaz. Həyatda o adam hörmət qazanıb, başı ucu olub ki, həmişə süfrə açıb çörək verən olub. Babalarımız məhz ona görə başları dövlətdi, yanları zürriyyətdi, təknələri bol çörəkli olubdu. Laçınlı Sultan bəy öz ətrafında olanlara tapşırmış ki, mənim adıma, mənim ünvanıma kim gəlsə, ilk olaraq ona süfrə açıb, çörək verdikdən sonra mənim yerimi həmin adama deyərsiniz. 19-cu əsrin axırlarında Qafqaza səyahət edən fransız yazısı Aleksandr Düma Şamaxıda Mahmud Ağanın qonağı olur. Aleksandr Düma xatirələrində yazır ki, Mahmud Ağa mənim üçün 365 adda xörək və çərəz dolu zəngin bir süfrə açdı. Mən həmin xörəklərin çoxunun dadına yalnız barmağımı batırmaqla baxa bildim. Hüseyn Arif yazır ki, çörəkdir süfrədə yaraşıq, bəzək, açmış qapımızın nə qədər qonaq. Biz çörək vermədik, çörək istəyək. Biz çörək verdik ki, çörəkli olaq. Hüseyn Arif ünvanlı bu bir bənd şeiri deyərkən, elə Hüseyn Ariflə bağlı bir hadisə yadıma düşdü. Çox mötəbər bir məclisdə əyləşən, hər cür naz-nimətlə zəngin süfrədə çörəyə, sözə, hikmətə hörmətsizliyi görən şair ayağa qalxıb, sizlə çörək kəssəm, mənə haram olsun deyib məclisi tərk edir. Atalar necə də gözəl deyib, qəm ye, amma qəm artıran insanlarla heç nə yemə. Dileyli bəylər yazır ki, xeyrin şərin bəzəyidir, mərd çörəyi, ərz çörəyi. Bir gün səni utandırar, qardaş, yemə hər çörək. Ağıllı baş bil ac olmaz, zəhmət kimi bir tac olmaz. Özgələrə möhtac olmaz, kimin halal var çörəyi. Namərd dosta xain baxar, fitnə fellə evlər yıxar, süfrə açsa başa qaxar, eylər zəhir mal çörəyi. Var çoxunu dərdə saldı, xəsis yığdı, kimə qaldı? Ay giləyli, yağdı, baldı, yaxşı dostun şor çörəyi. Dünyada kitablar içərisində ən müqəddəsi Qur'an-ı Kərim, nemətlər içərisində ən qiymətlisi çörəkdir. Bir neçə il bundan əvvəl İspaniyada keçirilən maç zamanı Beşiktaşın qapısına azarkeşlik edənlər meydançıya çörək atırlar. Qapçı çörəyi ayaqlar altında qalmasın deyə öpüb gözü üstə qoyarkən onun bu hərəkətini böyük heyranlıqla hər kəs alqışlayır.
Deyirəm ki, qəribədir. Biri atır, təzada bax, biri öpür. Allahın vəh mələyi Həzrəti Cəbrail buyurub ki, iki hal üçün mən mələh yox, dönüb insan olmaq istərdim. Bir, valideynə, ata-anaya qulluq etmək üçün. Bir də yerə düşən çörək qırıntılarının huzurunda baş əyib, əyilib onu götürmək üçün. Odur ki, deyirəm çörəyin satışda qiyməti ola bilsin ki, ucuz, tərəzidə çəkisi yüngül ola bilsin. Amma bir süfrə başında kəsilən bir tikə çörəyin dəyəri dəyirman daşından da ağırdır. Köhnə kişilər dost ilə bir süfrə başında kəsdikləri çörəyi müqəddəs bilib, həyatda çox qəbahətləri də elə həmin kəsilən çörəyin hörmətinə bağışlayıblar. Yəni, kişilik ortada tutanda qərar, duz çörək kəsmişik deyib babalar. Həm də onlar hər süfrədə, hər yetənlədə çörək kəsməyiblər. Deyiblər ki, başa vurar, kirpiyə qaşa vurar. Yemən namərd çörəyin, qaytarıb başa vurar. Zaman elə gəlib ki, heç kəsin çörəyi öz bacasından başına asanca tökülmür. Hər kəs öz çörəyinin fəhləsidir. Yəni, çörəyimiz daşdan çıxır. Çörəyi daşdan çıxmaq bir halallıqdır. Bir igidlik, ərənlik, bir qəhrəmanlıqdır. Deyirəm, eybi yox, çörəyimiz daşdan çıxsın, amma çörəyimizdən daş çıxmasın. Kiminə qan tərlə daşdan çıxırsan, kiminin üzünə bol olan çörək. Kiminin ağzında zəhər dadırsan, kiminin ağzında bal olan çörək. Kimi süfrə açar, bismillah deyər, kimi səni yeyər dizinin üstə, kimi saya salmaz, tapdıyıb keçər, kimi öpüb qoyar gözünün üstə. Odur ki, biri atır, biri öpür. Çörək, sənin nə günahın? Hər ağızda dadım bir cür. Çörək, sənin nə günahın? Əkib, biçib dolanan var. Yeyib, doyub, həm danan var. Min cür yolla dolanan var. Çörək, sənin nə günahın? Kim özün doğru sayanda, yalan gerçək döndün anda, kəsən də biz, tapdıyan da. Çörək, sənin nə günahın? Çörək, sənin nə günahın? Eviniz çörəkli, ömrünüz bərəkətli olsun.